Burda uyğunluğu müəyyən etmək tələb olunur. 1-ci parçalandıqda əsas oksid əmələ gətirən duzu tapmalıyıq. Bu A bəndidir. Bildiyimiz kimi, deməli, suda həll olmayan əsaslar qızdırıldıqda metal oksidinə və suya parçalanır. Birə uyğun gələn A bəndidir. 2-ci bənddə parçalandıqda turşu oksidi əmələ gətirir. Bu Məndə uyğun gələn cavablar B və D bəndidir. Deməli, parçalandıqda turşu oksidəmələkə gətirir. Turşluzlar kalsium hidrokarbonat qızdırıldıqda parçalanır normal duza, suya və karbonqazına. Gördüyümüz ki, burada turşu oksidəmələkə gəldi. Və digər cavabımız E bəndidir. Metasilikat turşusu qızdırıldıqda Silisium dioksidə və suya parçalanır. Burada da silisium çökü turşu oksididir. Və üçüncü mənə uyğun gələn cavab C və E bəndləridir. Deməli, parçalandıqda həm əsasi, həm də turşu oksid əmələ gətirir. Deməli, burada kalsium karbonat qızdırıldıqda parçalanır kalsium oksidinə, karbon qazına, kalsium oksid əsasi oksid, karbon qazısa turşu oksididir. Eyni zamanda Lityum karbonata bu şəkildə qızdırıldıqda parçalanır lityum oksidinə və karbon qazına. Əsas oksid və turşu oksidi.